Təhlükəsizlik eksperti Elmar Nurəliyev bizimlə birbaşa bağlantıdadır. Elmar bəy, salam, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir olsun. Hər vaxtınız xeyir. Biz bugün Bakıdakı binaların zəlzələyə davamlılığından danışırıq. Ümumiyyətlə, zəlzələ baş verəcəyi halda. Bu barədə biz sujetdə təqdim elədik ətraflı. Bir də insanları maraqlandıran məsələ zəlzələ zamanı nə etməli olduğumuzdur. Bir çoxları heç vaxt zəlzələ həyatlarında görməyiblər. Baş verərsə, həmin anda ilk atmalı olduğumuz addım nədir? Bax, onu sizdən soruşaq. Doğru qeyd edirik. Bu zəlzələdir, vulkan püskürməsidir, tsunamidir, su düşmədir. Yəni, bunlar təbii məşəli fövqəladə hadisələr. Yəni, heç kəs sığortalanmayıb. Ancaq insanların ilkin olaraq bilməli olduğu davranış qaydaları var ki, təhlükəsizlik qaydaları var ki, bu həmən anda yəni, insanlar üçün böyük belə deyək, kömək eləyib faydalı olur. İlk öncə qeyd edeyim ki, ümumiyyətlə, hər bir evdə, yəni təhlükəsiz təxliyə planı olmalıdır. Bu, hər bir evdə. Yəni, bu ərazinin risk təhlükəsini də nəzərə alaraq, yəni götürək, məsələn, Bakı şəhəri, dəniz kənarı, Xəzər dənizin sahilində yerləşir, zəlzələ, demək olar ki, Xəzər dənizində hər gün müəyyən, belə deyək, xırda titrəyişlər olsa zəlzələr olur. Yəni, belə deyək, küləklər şəhəridir. Yəni, risk təhlükəsini nəzərə alaraq, hər bir regionun, ümumiyyətlə, hər bir ərazinin coğrafi mövqeyinə uyğun olaraq, yəni, təhlükə risklərini önləməklə, yəni, bu təhlükəsizlik konsepsiyasında bütün evlərdə, belə deyək, təhlükəsizlik təxliyə, bu təxliyə planında artıq hadisə baş verəndə, yəni, belə götürək, zəlzələ hadisəsi baş verəndə insanlar necə davranacaq evin sakinləri, harada təhlükəsiz toplaşacaq, evin harasında, belə deyək, özlərini qoruya bilərlər, evdən çıxanda, belə deyək, özləri ilə hansı əşyaları götürməlidirlər və yaxud da evdən çıxmaq üçün neçə müddət vaxtı var və həmən müddətə harada toxunacaq. Yəni, bunlar hamısı həmən təhlükəsizlik, belə deyək, təxliyə planında olur və evin bütün sakinləri, ilkin onlar həmən, belə deyək, qaydalar barədə məlumatlı olmalıdır. Bunları götürək belə, yəni yeni tikili binalarda, yəni hündür, çox mərtəbəli yaşayış binalarında yaşayan sakinlərin davranış qaydaları, fərdi yaşayış evlərində və 5 mərtəbəyə qədər binalarda yaşayan sakinlərin davranış qaydaları və çöldə, belə deyək, hər hansı bir avtomobil idarə edərkən və yaxud da ki, çöldə açıq sahədə, yəni əgər zəlzələ baş verərsə, orada yaxalanan insan nə etməlidir? Nəzərə almaq lazım ki, çöldə açıq havada əgər zəlzələ baş veribsə, avtomobildədirsə, avtomobilin içində oturub, pəncərələri bağlayıb, yəni, belə deyək, həmən zəlzələ titrəyişinin bitməsini gözləmək lazımdır. Daha sonra anlayışlı vəziyyətdə digər insanlara kömək kimi başsa, yəni həmən insanlara da köməyə ehtiyacı onlara kömək etməyib. Əgər avtomobil binaların əhatəsindədirsə, yəni yanında belə deyək, yardımcı tikillər və yaxud da ki, reklam lövhələri, elektrik işləri varsa, mütləq avtomobildən kənarlaşıb, təhlükəsiz belə deyək bir yerə, yəni harada ki, hündür bir bina və yaxud da ki, elektrik xətləri, reklam mövqələri falan yoxdur. Yəni, həmin yerdə toplaşmalıdır və titrəyişin bitməsini gözləməlidir. Çox mərtəbəli, belə deyək, yaşlarında yaşlı sakinləri nəzərə almaq lazım ki, o bir yerdə müddətə baş verir. Və burada təhlükəsizlik, belə deyək, ilk öncə, əgər 5, 10, 15, 20 saniyə qədər ki, bu, 10 mərtəbəli, 15 mərtəbəli binadan tərəz patlayacaq və nəzərə malaqına baxır. Binada yaşayan sakinlərin çölə belə deyək, patentli, belə qarışılır. Yəni, bu daha da belə deyək, ağır xəsarətə gətirib çıxara da bilər. Ağır belə deyək, özlərinə ağır bir belə deyək, nəticə ilə sonlana bilər. Ona görə evdə təhlükəsiz yeri seçmək lazımdır. Evdə də ki, təhlükəsiz yer, belə deyək, evin qapılarının ara kəsməsində olan beton belə deyək, sütunun altı, daha sonra evin küncü hissəsi və yaxud da evdə olan hər hansı bir belə deyək, stolun belə deyək, bərk bir belə deyək, maddədən olan avadanlığın mı deyim, altına girmək. Yəni, bu daha çox stol olsa daha yaxşı olar. Və yaxud da qapıların ara kəsmi divar üçün. Əsla pəncərə tərəfə getmək olmaz. Nəzərə almaq lazımdır, pəncərələr həmən vaxt qırıla bilər və insanlar üzərinə çıxıb, belə deyək, ona xəsarət yetirə bilər. Daha sonra mütləq həmən anda elektrik, su, belə deyək, qaz təhsilatını bağlamaq lazımdır. Əlbəttə. Və hər bir insan evində ilkin belə deyək, bir çanta olmalıdır. Bu, hər kəsə aiddir. Yəni, evdə bu çantanın içində sənədlərdir, puldur, fitdir və fanardır. Mütləq bunlar olmalıdır.
Yəni hadisə vaxtı hər hansı fövqəladə həmin çantanı götürüb getmək və ya da çantanı götürüb evin hansısa bir küncündə dayanıb gözləyirsə, mütləq həmin çanta üzərində olmalıdır. Yəni Allah uzaq etsin bu cür hadisələri. Əgər hadisə vaxtı ağıntılar olarsa, o fit vasitəsilə, yəni özünün olduğu yeri bildirmək üçün, yəni bu çox önəmlidir. Digər tərəfdən bu fanar, yəni mütləq birinci növbədə qaz təchizatı, elektrik təchizatını dayandırmaq lazımdır. Təşəkkür edirik, minnətdarıq. Bu qaydalardır ki, insanlar bunu bilib buna hər zaman belə deyə hazır vəziyyətdə olmalı. Və həmin vaxtı ardıcıl, koordinasiyalı davranış belə deyə sərgiləmək əlbəttə ki, belə deyə daha belə deyə böyük zərərlərdən qurtulmağa təbii ki, insanlara kömək edir. Təşəkkürlər İlmar bəy, minnətdarıq sizə ətraflı fikirlərinizə görə. Təhlükəsizlik eksperti bizimlə birbaşa bağlantıda İlmar Nurəliyev zəlzələ anında nə etməli olduğumuzu bildirdi.